Gəncədə yerli qaz idarəsi gözlənilmədən şəhərdə 22 minə dək abonentin ümumilikdə 1,7 milyon manata dək borcu olduğunu iddia edib. Ən azı 5 ildir ki, elektron kartla ödəmə sisteminə keçən istehlakçılar isə bu tələbi haqsız sayır. Gəncədə hər üç ailədən birinə səbəbi mübahisəli bu borcların yazılmasından sonra abonentlərin bir hissəsinin qaz sayğaclarının kartları blok edilib. Onlar kartlarına terminallardan pul yükləyə və təbii ki, qaz istehlak edə bilmirlər. Gəncə qaz istismarı sayəsində gələrək kartlarını yoxlatdırarkən, burada abonentlərə müxtəlif məbləqlərdə bir neçə yüz manata dək debitur borçlarının olmasını deyirlər. Gəncə Şəhər Qaz İstismarı sahəsinin satış şöbəsinin müdiri Hüseyin Şirinov jurnalistlərə açıqlamasında bildirib ki, 2009-cu ildə şəhərdə elektron qaz sayğacları qurulanda 22 minədək abunəçinin mexaniki sayğaclarından 1,7 milyon manata dək borcu qalıb. Hüseyin Şirinov həmən borcların 5 ildən sonra abunəçilərdən alınması qərarına gəldiklərini bildirib. Şəhər sakinləri qaz istismar sahəsinin borc iddiaları ilə razılaşmırlar. Deyir ki, 544 manat borcumuz var. 5 ildir kart işlədirəm, yəni bu smart kartla işləyirik. 5 ildə sonra indi gəlirlər ki, sizin borcunuz var. Gedib onu yükləmək istəyirəm, yüklənmir. Dayandırıblar. Deyir ki, yenə də 240 manat borcum var. Soruşuram, nədən borçdur? Yenə qal deyir, yox, işlədibsən o vaxtda sayqaçsız olubdu. Mən də heç vaxt sayqaçsız olmayıbdı qaz. Xatırladaq ki, Gəncədə 2009-cu ildən mexaniki qaz sayğacları yeni, kartla qabaqçadan yükləmə prinsipi ilə işləyən smart tipli elektron sayğaclarla əvəzlənməyə başladı və bu proses əsasən 2010-cu ilin birinci rübündə başa çatdı. Digər yandan, ölkə başçısı öz sərəncamı ilə 2009-cu ilin oktyabrın 1-nə dək qaz istehlakına görə əhalidə yaranmış borçları bağışlayıb. Hazırda Yerli Qaz İdarəsinin Gəncədə abonentlərə borç iddiası da aradakı bir neçə aylıq dövrə görədir və idarə abunəçilərin borçlu olmadıqlarını sübut etmək üçün onlardan 2009-cu ilin oktyabrın 1-dən elektron sayğac quraşdırılan dövrədək olan ödəmə qəbzlərini tələb edir. Lakin hər bir prosesin elektronlaşdırılığını düşünən sakinlərin çoxu 5 il bundan qabaqki qəbzlərini saxlamayıblar. Azad İstehlakçılar Birliyinin sədri Eyyub Hüseynov isə bizimlə telefonla müsahibəsində bu tələblə bağlı məsələyə toxunaraq deyir ki, qaz idarəsinin abonentlərdən neçə illər əvvələ aid borçları, hətta real olsa belə, mülkü məcəlləyə görə tələb etməyə ixtiyarı yoxdur. Yəni, müqavilə bağlamaqla xidmət sonra da o gələn borçlar üçün öncə olanlar tələb edə bilməz. Bu istehlakçı hüquqların pozulmasıdır. Yəni, dövlət orqanları arasında biz məsələni qaldıra bilərik. Yəni, əhalinin şikayətləri daxillarsa, qaldıra bilərik ki, bu qarşı salansın. Onu da deyək ki, sözü gedən köhnə qəbzləri saxlayanlar da az deyil. Onlardan biri deyir ki, ona qarşı iddia edilən 200 manat borcun tamamı ilə əsassız olduğunu topladığı sənədlərdən də bilmək olar. Sual yaranır ki, bu borc hardan yaranır? Yəqin ki, bu barədə məhkəməyə qrup şəklində müraciət edəcək. Abonentlərin digər bir qrupu isə onlara yazılan borcu hissə-hissə ödəməklə razılaşıblar. Bizə də 700 manat borç yazılıbdır və hissə-hissə ödənilməsini tələb edirlər. Ona görə karta yüklənilən məbləğ hər dəfə yarısı borca çıxılır. Xatırladaq ki, Gəncədə ümumilikdə mavi yanacaqdan istifadə edən 72 mindən çox abonent var. Qaz idarəsinin hazırki iddialarına görə onlardan üçdə biri artıq borçlu abonentlər kateqoriyasına düşüb. Apardığımız müşahidələrə görə borç yazılanların əksəriyyəti fəal istehlakçılardır. Yəni ayda orta hesabla qış dövründə 60-80 manat, yay mövsümündə isə 15-20 manat dəyərində mavi yanacaq işlədən ailələrdir. O da var ki, onlardan bir qismi borçların haqsız yazıldığını bildirərək qaz idarəsi ilə müqavilələrini dayandırmaq və qaz istehlakından imtina etmək fikrindədirlər. Bu baş verərsə mavi yanacaq istehlak bazarına xələl də gələ bilər. Zakir Muradov, Nazim Quliyev, Gəncə Space.